215. Drone geçsinler. Ya zahmet olmasa bir dakika. O saf sonra. Bıraksınlar da onlar. Dileple bıraksınlar. Şu, çalar. Bırakın. Kaydır Tüp. Zamanın bütün çətinliklərinə baxmayaraq, bu gün gözəl bir gündür, Bakının qurtuluş günüdür. 102 il bundan öncə Bakı erməni Rus işğalçılarından azad edilir. Bakının qurtuluş günüdür. İki kəlmə bu barədə danışacağıq. Heç kimə dəxli yoxdur bu söhbətin. Əlavə gərginliyi yaratmağa ehtiyac yoxdur. Bəli, bu gün Bakının qurtuluş günüdür. Çox təəssüf ki, bu gün tarixdə öz qiymətini, haqq etdiyi qiyməti almayıb. İndiyə qədər də problemlər yaradılmışdır. İndi də yaradılır bu problem. Koronavirusdan bu şəkildə istifadə eləmək düzgün deyil. Baxın, deməli, bu bir neçə kəlmə Bakının qurtuluşu ilə bağlı söz deyəcəyik. Ona imkan vermirlər. Düzgün münasibət deyil. Azərbaycan dövləti güclü olmalıdır ki, 102 il bundan qabaq Bakını xilas elədiyi kimi, bundan sonra da Qarabağı xilas eləyə bilsin. Ona görə də Azərbaycan dövləti güclü olmalıdır. Çox təəssüf eləyirəm bu münasibətlərdə. Çox təəssüf ki, bununla da bir qədər alınır. Qarımçıda heç bir müqamət göstərməsin. Qarımçıdan ehtiyac yoxdur. Belə bir günə hansısa bir qanqaraçlı salınırlar. Polkovniklərinə, şəhidlərinə, polkovniklərinə, mayorlarına, görsün nədir, generallarını da göndərsin bura.
Ne ihtiyaç var idi buna? Ne ihtiyaç var idi buna? Elə bir and içiblər ki, dövləti bütün tarixi günlərində hansısa bir qanqaraçılıq salacaqlar. And içiblər, bu qədər öcəyliyorlar Azərbaycan dövlətinə. Başının işğaldan azad olunması ilə bağlı iki kəlmə söz deyirik. Belə münasibət olar. Hanı bəs bu Bakının xilas eləyən o türk şəhidlərinə verilən qiymət? Hanı bizim qədir bilənliyimiz? Çox təəssüf eləyirəm. Amma eybi yox. Xalqımız bilir şəhidlərin qiymətini. Xalqımız onları həmişə başının üstündə uca tutacaq. Və bundan sonra da Azərbaycan-Türkiyə birliyi sarsılmaz olaraq qalacaq. İndiki çətinliklər də müvəqqətidir. Biz bunun öhdəsindən gələcəyik. Millətcə bacaracaq. Bunun öhdəsindən gələcəyik. Bunlar hamısı keçicidir. İnşallah. Yaxşı, sağlıqla qalın, bayramınız mübarək olsun. Belə şeylərə görə də narahat olmayın. Biz bilirik zaten bizi kimlər idarə edir. Sağ olun, təəccüb heç də yox. Sağ olun, əli bəy, sağ olun. Çox sağ olun. Nazım deyim, mənim sağlamlığım qarşısında qalmaq. Nə deyirlər? Deyirlər, bu itək edir. Burada da durmaq olmaz. Bəli, bizim vətəndir. Nə baş verir? Qadın polislərin yerlərdir. İstifadçılıq baş verir. Şəhidlərə qarşı hörmətsizlik baş verir. Azərbaycan vətəndaşlarının hüquqlarının təftalanması baş verir. Şəhidlər bizim ən müqəddəs dəyərlərimizdir. Bakının işğaldan azad olunması günündə şəhidləri ziyarət etmək edən insanların qarşısında niyə bu qədər əngəllər yaradılmalıdır? Niyə insanlara bu qədər psixoloji təzyiq edilməlidir? Niyə insanlar bu qədər incidilməlidir? Nə üçün bu baş verməlidir? Biz sadəcə bura şəhidlərimizi anmaq, onların ruhuna fatihə oxumaq üçün gəlmişik. Bizim başqa bir niyyətimiz yoxdur. Siyasi tədbir deyil. Bu sadəcə bir şəhidlərin ruhu qarşısında öz borcumuzu yerinə yetirmək üçün buradayıq. Belə bir aksiyadır bu. Və bu aksiyada da bu problemlər yaratmaq, insanları incitmək, insanları şəhidlər xiyabanında incitmək. Sonra da Türkiyə ilə dostluqdan danışırlar. Budur bunların Türkiyə ilə dostluğu. Necə o şəhidlər xiyabanında Türk əsgərinin başının üzərindən Türk bayraqlarını indirmişdilər, Türk şəhidlərini. İndi də onu edirlər.